sizə olmuş hadisələrdən danışacağam. Yəni, olmuş hadisələrdən bəhs edən filmlərdən. İlk filmimiz Made in Dagenham adlanır. Sosial ədaləti bərpa etməyə çalışan bir qrup qadından bəhs edir. 1968-ci ildə İngiltərədəki Ford fabrikində çalışan işçi qadınlar ədalət üçün etiraz etməyə başlayırlar. Onların aksiyadakı tələbi kişilərlə eyni maaş və haqlardır. Aksiyalarda iştirak etmək üçün bu qadınlar həyat yoldaşlarını, müdirlərini və hətta dövləti qarşılarına alırlar. This is about one thing. Equal pay or nothing. Everybody out. What's going to do with me? İkinci filmimiz Joy adlanır. Joy uşaqlığından bəri daim kreativliyi ilə seçilən, xəyal dünyası həmişə nəsə yaratmaq üçün xeyli inkişaf etmiş qızdır. Həyatın bütün çətinliklərinə rəğmən Joy heç vaxt kreativliyini itirmir. Xəstə anasının, problemli atasının, keçmiş ərinin və iki uşağının bütün işlərini Joy görür. Amma bir gün belə həyatdan bezən Joy bütün dünyaya səs salan bir əşya yaratmağa qərar verir. Əgər sizin də planlarınızı həyata keçirmək üçün həvəsiniz yoxdursa, bu film sizə yaxşı motivasiya ola bilər. I have real ambitions and real ideas. We're making an invention and it's very serious. Joy's never run a business in her entire life. Növbəti filmimiz On the Basis of Sex adlanır. Bu film bərabər haqları təmin etməyə çalışan vəkil Ruth Bader Ginsburg'un həyatından bəhs edir. There are 178 laws that differentiate on the basis of sex. Women can't work overtime. We have to get credit cards in our husband's name. We're not allowed to work in mine. O, tələbələrin əksəriyyətinin oğlan olduğu hüquq fakültəsində təhsil alır. Qrupdakı az saylı qızlardan biri olduğu üçün müəllimlər onun suallara verdiyi cavabları ciddiyə almır. Hətta onun vəkil ola biləcəyinə də inanmırlar. Lakin bütün çətinliklərə baxmayaraq vəkil olan Rus məhkəmədə qanundakı gender bərabərsizliyini dəyişdirməyə çalışır. You can change the country. We should look to her generation. They're taking to the streets. Protests are important, but changing the culture means nothing if the law doesn't change. What did you say your name was? Ruth Bader Ginsburg. Self-Made, Life of Madame Walker. Serialda ilk Afro-Amerikalı sahibkar qadının çətinliklərlə dolu uğur hekayəsindən danışılır. I was born to struggle. After a while, I guess I just lost hope. That's when my hair started falling out. Əvvəlcə camaşırcı işləri pul qazanan, bütün sahələrdə irqçiliyə və gender ayrı seçkiliyinə məruz qalan Madame Walker bütün dünyaya səs salacaq bir kəşf tapır. İlk saç maskasını icad edir və gecə-gündüz onun üzərində çalışmağa başlayır. Serial Madame Walker'ın çətinliklərlə dolu mübarizəsindən bəhs edir. Hair is beauty. Hair is power. Damn, Sarah, how big you want to be? Big, Carnegie, Ford and Rockefeller put together. Hələlik bu qədər. Gələn görüşlərə dək.